Tarix çox nadir hallarda təsadüflər yaratmağı sevir. Xüsusilə öz müqəddəratını özü təyin edə bilən xalqlar üçün. Bu təsvirlərə diqqətlə baxaq. 44 günlük vətən müharibəsinin qalibi, Müzəffər Ali Baş Komandan İlham Əliyev, böyük zəfərdən sonra qədim Azərbaycan torpağı olan Naxçıvana gəlir. Ordubad şəhərini su ilə təmin edəcək qurğunu işə salır. Görürlü olması ilə yanaşı, həm də dərin məzmuna malik olan bir mənzərədir. Prezidentin qarşısında dayandığı Ordubad Camii Məscidi isə diqqəti daha çox cəlb edir. Ordubad Camii Məscidi şəhərin düz mərkəzində yerləşir. Məscidin tarixi ilkin araşdırmalarda 17-ci əsrə aid edilsə də, bir qədər dərinə getdikdən sonra bu tarixin daha qədim olması üzə çıxır. 1604-cü ildə Azərbaycan Səfəvilər dövlətinin qüdrətli hökmdarı 1-ci Şah Abbas Azərbaycan torpaqlarını azad etdikdən sonra məhz Ordubada, Cami Məscidinin ətrafına gəlir və burada dövlətə əhəmiyyətli qərarlar verir. Həmin qərarlardan bir fraqment məscidin arxa tərəfindəki tağın üzərində həkk olunub. Cami Məscid Azərbaycan Səfəvilər dövlətinin dövlətçilik, bölünməz ölkə nənələrinin simvolu kimi qəbul olunurdu. Qayıdaq bugünkü dövrə. Prezident özü də qeyd edir ki, Ordubada gəlişinin xüsusi bir əhəmiyyəti var. Çünki Ordubadın böyük bir ərazisi 1929-cu ildə qoparılaraq Ermənistana hədiyyə edilmişdi. Bugün Ermənistanın Meğri rayonu kimi qələmə verilən bu ərazi, prezidentin söylədiyi və Cənubi Qafqazın siyasi-iqtisadi mənzərəsini dəyişmək iqtidarında olan Zəngəzur dəhlizidir. Yeri gəlmişkən, Meğri türk toponimində Mığrı sözünün tələffüz formasıdır ki, bu da quruyan, az sulu çöl çayı olan dərə mənasını verir. Üstəlik, 1929-cu ildə Kommunist Partiyası Mərkəzi Komitəsinin rəhbəri Mirzayanın verdiyi qərar həmin dövlün dövlət qanunlarına zidd idi. Çünki qərar qanunverici hakimiyyət tərəfindən müzakirə olunaraq təsdiq edilməli idi. Prezident Zəngəzur dəhlizinin açılacağı ilə bağlı mütəmadi olaraq bəyanatları səsləndirir. Amma Ordubadda, Cami Məscidinin önündə üzünü Zəngəzura tutaraq söylədiyi bəyanat həqiqətən Azərbaycanın, eləcə də bütün Cənubi Qafqazın yeni mərhələyə qədəm qoymasından xəbər verir. Eynən 1604-cü ildəki kimi 1-ci Şah Abbas Azərbaycan torpaqlarını birləşdirməklə Cənubi Qafqazın da bütünlükdə taleyini müsbət istiqamətə həll etmiş oldu. Tarix ədalət isə gec yatıb bərpa olunur. Zəngilanın Mincivan stansiyasından Ordubada yola düşəcək qatar mütləq Mehrdən keçəcək.